Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Əhmədbəyli Kənd Kitabxana Filialının kitabxanacısı Mürbiyə Vəlizadə, mən bugün sizə İlyas Əfəndiyevin Xuşitvan Natavan piyesi haqqında məlumat verəcəm. Görkəmli yazıçı İlyas Əfəndiyev özünə məxsus yüksək sənətkarlıqla qələmə aldığı çoxlu sayda dram əsərlərinin və romanların müəllifidir. Atayevlər ailəsi, Geriyə Baxma Qoca kimi sambalı əsərlər yazan ədib ədəbiyyatımızı yeni mövzu və rəngarəng obrazlarla zənginləşdirmişdir. İlyas Əfəndiyevin yaradıcılığında tarixi mövzulara qayıdış mühüm yer tutur. Yazıçının belə əsərlərindən biri də Xurşidbanu Natavan piyesidir. Əsərin mövzusu Axırıncı Qarabağ xanı Mehdi Qulu xanın qızı şairə Natavanın həyatından götürülmüşdür. Müəllif əsərdə tarixi hadisələrin timsalında xalqın talihi, azadlığı və birliyi ideyasını ön plana çəkmişdir. Nataban obrazı əsərin mərkəzində dayanır. Yazıçının oxucuya, tamaşaçıya aşılamaq istədiyi əsas fikirlər onun şəxsi həyatının və ictimai fəaliyyətinin timsalında açılır. Natavanın şəxsi həyatı və ictimai fəaliyyəti bir nöqtədə birləşir. O, dərin vətənpərvərdir. Natavan kübar cəmiyyəti təmsil etsə də, möhkəm tellərlə sadə insanlara bağlıdır. Xalqın talihi Natavanı düşündürən əsas məsələdir. O, bütün həyatını xalqının haqqının tanınması, sadə zəhmət adamlarının vəziyyətini yüngülləşdirməsi uğrunda mübarizəyə həsr edir. Natavanın xalqa qırılmaz tellərlə bağlılığı əsərin lap əvvəlində üzə çıxır. Bu cəhətdən onun Tiflisdə Qafqaz canişini ilə görüşü səhnəsi yadda qalandır. Natavan Qarabağ xanlığının bütün torpaqlarını, mamülkünü tələb etdikdə canişin ondan bu qədər mülkün tək qızın nəyinə gərək olduğunu soruşur. Canişinin bu sözlərindən həyəcanlanan Natavan qətiyyətlə bildirir ki, o tək deyil, onun xalqı var və geri qaytarmağa çalışdığı torpaqlarla, mülklərlə, içində yaşadığı Şuşa şəhərinə, əhalisinə kömək göstərmək istəyir. Əsərin sonrakı səhnələrində biz xan qızının bu istəyini böyük səylə həyata keçirdiyini şahid oluruq. O, öz vəsaiti hesabına Şuşa qalasına su çəkdirir. Natavan məmləkətin xoşbəxt gələcəyini xalqın maariflənməsində görür. Buna görə də məktəblərin açılmasına böyük əhəmiyyət verir. Natavanın xalqın talihi ilə bağlı düşüncələri və xeyrxalq əməlləri yalnız Şuşa qalası ilə məhdudlaşmır. Məmləkətin böyük tarixi olan bir xalqın imperiya qüvvələri tərəfindən iki yerə parçalanması onu bərk ağrıdır. O tali, bu tali Azərbaycanı azad və bütöv görməyi arzulayır. Əsərdə Natavan yalnız ictimai fəaliyyəti ilə yadda qalmır. Müəllif xan qızını geniş şöhrət tapan alicənab qadın kimi təsvir etmişdir. Lakin ailə mənşət planında da Natavanın xalqa bağlılığı qabarıq şəkildə təzahür edir. O, təmiz məhəbbət əsasında ailə qurduğu Xasayı ürəkdən sevsə də, ayrılıq məqamı gələndə həyat yoldaşı əmsinin tərkidi ilə Dağıstana qayıtdıqda Qarabağda xalqının yanında qalmağı üst tutur. Xan qızı təmiz adını qorumaq haqqında gəzən şayələrə son qoymaq üçün ikinci dəfə evlənəndə kübar cəmiyyətin təmsilçisini yox, İrandan Qarabağa pənah gətirilmiş sadə xalqın nümayəndəsi Seyid Hüseyni seçir. Oxucu, tamaşaçı, Natavanın timsalında əqidəli, çətinliklər qarşısında geri çəkinməyən mübariz qadın obrazı görür. O qətiyyətlə bildirir ki, həyata ikinci dəfə gəlsə idi, yenə bu yolu tutardı. Onun üçün Azərbaycanın öz milli birliyi, azadlığı hər şeydən üstündür.